1998'in tarihi Kerbala esasen 26 Eylül Kadir Kadir Esnafı Silahlar Kuvvetler Günü ilan edilmişti. O günden bugün güne şimdi biz her günü bayram ediyormuşuz. Bayram çizimi. Tüm 24 Eylül'ün Silahlı Kuvvetler Günü Azerbaycan Esnafı'nda bayram çizimi ilanıdır. Ancak onu demeye istiyorum ki bu bayram yani 2020'den beri kanka başlayacaklar. Bayram şimdi bir yedildi. Çünkü seferimiz gelenlerin sağlamdan sonra. Yani 2020'den 8 oyalı sefer gelenlerin sağlamdan sonra için için silahlı kurbeler cümlenin kanka altı değil edildi. Bu gününüz mübareç olsun. Aziz askerlerimiz, aziz Azerbaycan halkı, biz bu gelebeni, bu bayramı şehitlerimize borçluyuz, gazilerimize borçluyuz, ordumuza borçluyuz, Ali Başkomandanımıza borçluyuz. Ben karış edeceğim ki, şehitlerimizin ruhuna gelip bir deyilerek çıkalım, onlara yad edelim. Allah rəhmət eləsin. Hər bir şəxsə, zəhməti məhdəsi olan hər bir iştirakçıya öz dərin minnətdarımı, yuxarı komandanlıq, başda korpus komandiri olmaqla, briqadamızın komandiri öz adımdan və bütün rəhbəriyyət adımdan öz minnətdarımı bildirirəm. Xoş gördük sizləri burada. İnşallah Azərbaycan ordusu bu zəfər qələbəsinin ardı olaraq hər bir an, hər bir dəqiqə Ali Başkomandanımızın rəhbərliyi altında hər hansısa bir döyüş tapşırığını yerinə yetirməyə həmişə hazır olduğu kimi bundan sonra da öz xalqının ərazi bütövlüyünü bərpa etməyə və qoruyub saxlamağa və bunu əbədi yaşatmağa hazırdır. Salam əsrə, hər birimizi salamlayıram, hər birimizi xoş görmüyük. Bugün sizin bayramınızdır. 26 yani silahlı kuvvetler günü bir daha sizin bayram münasebetiyle tebrik ederim. O cümleden Doğru Milli İnformasiya Agentliğinin Doğru Sözün Milli İnformasiya Agentliğinin rehber olarak fikirleştirdiği bütün kalitlerini sağlamak istedim. Allah şehitlerimize rahmet eylesin. Şehitlerimizin hesabına, gazilerimizin hesabına, siz hərbilerimizin, hərbiçilerimizin hesabına biz bugün alnı açıq, üzü arıq, Qalib Azərbaycan ordusuna, bunun da belə deyək ki, yaradıcısı, qurucusu, lövbərimiz Heydər Əliyevdən başlayıb. Bugün Cənab Prezidentimizin, Əməliyyəv Ali Başkomandanımızın sayəsində, şəhidlərimizin və qazilərimizin, bugünkü həbicilərimizin sayəsində torpaqlarımız azaddır. Hər birimizi Azərbaycanın bütünlüyü, bütün olması üzrə, hər birinizə uğurlar arz edirəm.